Mübariz sabahınız hayırlı olsun. Bugün hangi şehirdesiniz? Buyurun. İşidirik size. Sabahınız xeyir İslam. Hazırda yenə də Ukraynada paytaxt Kiyevdəyəm. Kiyevdə ötən gün səhərdən bir neçə dəqiqə bundan əvvələ qədər Ukraynanın digər vilayətlərə daxil olmaqla hava həyəcan siqnalları səngimir, ara vermir, dayanmadan hava həyəcan siqnalları verilir. Havadan zərbə ilə bağlı birinci növ deyirlər bunlar, birinci növ xəbərdarlıq edir. O deməkdir ki, istənilən şəhər Kiyev vilayət, Kiyevlə yanaşı Ukraynanın qərb mərkəzi vilayətləri. O deməkdir ki, ikinci növ o deməkdir ki, istənilən şəhərin, istənilən qəsəbənin, istənilən küçəsi hər an raket zərbəsinə məruz qala bilər. Hazırda da bir neçə dəqiqə əvvəl Kiyevdə hava həyəcan siqnalı havadan hələ bitməyib, davam edir. Ötən gecə Ukraynanın əsasən qərb mərkəzi və qərb şəhərləri, Xmelnitski, Vinnitsyan, Lvov, o cümlədən Kirovoqrad vilayətləri qarşı tərəfdən hava hücumlarına məruz qalıb. Ukrayna hava hücumundan müdafiə sistemi bunun əksəriyyətinin qarşısını aldığını bildirsə də dağıntıların da olduğu ilə bağlı xəbərlər var. Ən ağır döyüşlər ötən gecə, ümumiyyətlə Ukraynada son bir həftədə demək olar ki, müharibə daha bir qızğın formaya keçib. Ən ağır döyüşlər isə ötən həftə əsasən Xarkov vilayətində, Donetsk vilayətində, Xarkov və Donetsk vilayətində qeydə alınıb. Xarkov vilayətinin Çuqiyeva vilayəti ötən gecə ağır S-300 tipli raketlərdən zərbələrə məruz qalıb. Dağıntıların və tələfatın burada da olduğu bildirilir. Statistika ilə bağlı yəqin yaxın saatlarda məlumat verəcəklər. Digər ağır vəziyyət isə, ağır döyüşlər isə Donetsk vilayətində əsasən Avdiyevka ətrafında gedib. Avdiyevka ətrafında demək olar ki, hər iki tərəf arasında ölüm-dirim mübarizəsi gedir. Avdiyevka qarşı tərəfdən mühasirəyə alınsa da bir giriş var şəhərə. Ukrayna hələ ki onu öz əlində saxlayır. Amma onu demək olar ki, Avdiyevka ətrafında gedən qızğın döyüşlər və hər iki tərəfin demək olar ki, hər gün hazırda mənim sizinlə danışdığım bir vaxtda da baş verən verilən qurbanlar ikilər həddindən artıq çoxdur. Kherson istiqamətində, Kherson vilayəti istiqamətində Ukrayna ordusunun Dnepr çayının sol sahilində Qırıma hücum cəhdlərinin davam etdiyi bildirilir. Amma hələ ki ciddi bir, hər hansı bir qəsəbənin, şəhərin ümumilikdə sol sahildə azad edilməsi ilə bağlı hələ ki bir məlumat yoxdur. Ümumilikdə yeri gəlmişkən digər bir məlumat isə Donetsk vilayətində mən dedim, vəziyyət olduqca ağırdır. Ötən gün ora Kharkiv şəhərinə endirilən zərbələr nəticəsində şəhər ətrafında yaşayan Azərbaycanlı digər evlərlə yanaşı Azərbaycanlıya məxsus ev və onun evi də dağılıb və özü də həlak olub. Bu ailəsinin bir müddət əvvəl şəhərdən vəziyyətin ağırlığına görə çıxartmışdı, özü qalmışdı. Bu Elsəvər Məmmədov adlı həmyerlimiz orada artilleriya zərbəsi nəticəsində öz evində həlak olub, evi də dağılıb. Digər bir məlumat isə ötən gün Zelenskin keçirdiyi iclasda və o cümlədən Ukrayna Prezident Ofisinin rəhbəri Amerikaya səfəri zamanı bəyan etməsi ki, müharibəni biz qələbiyə qədər davam etdirəcəyik. Bu cəmiyyətdə bir qədər qaynar müzakirələrə səbəb olub. Əsas müzakirələrin də əsas obyekti ondan ibarətdir ki, il yarımdır davam edir, il yarımdır, yəni rəhbərliyə, ölkə rəhbərliyinə qarşı bir İraqla bildirirlər ki, il yarımdır davam edir, heç bir nəticə yoxdur və yenə bəyan edirsiniz ki, qələbəyə qədər davam edəcək və hansı nəticələrlə, yəni insanlar konkret nəticə görürlər. Xüsusilə yaz aylarında əks hücum əməliyyatı və onun gözlənilməcək nəticələri ilə bağlı verilən vədlərin yerinə yetirilməməsi, daha doğrusu nəticələrin olmaması insanlarda bir ajotaj yaradır, insanlarda bir ciddi narahatçılıq yaradır. Və belə bir qaynar müzakirələr də var İslam. Digər bir məlumat isə Ukraynanın Polşa və Slovakiya ilə sərhədinə bağlıdır. Polşada siz bilirsiniz ki, ötən gündən etibarən Ukraynanın yükdaşıma nəqliyyatının Polşa ərazisinə keçməsinin qarşısı Polşadakı həmkarları tərəfindən alınmışdır. Buna Slovakiya ötən gündən etibarən Slovakiyada qoşuldu. Ümumiyyətlə Ukraynanın qərb istiqamətində siz bilirsiniz ki, müharibə müddətində daha çox əsasən də humanitar yardımların və digər yüklərin çatdırılması Polşa və Slovakiya ərazisindən baş tutur. Bu etiraz aksiyalarının keçirilməsi, sərhəddin bağlanması, sərhəddə belə bir növbənin yaranması Ukrayna iqtisadiyyatında da ciddi bir narahatlığa səbəb olub. İslam. Aydın Mübariz, təşəkkür edirik bütün bu informasiyaları üçün. Çox sağ olun, özünüzü qoruyun.